Gördüyünüz kimi baxın. Bunların hamısı ermənilər necə vəhşiliklə hamısını dağıdıblar. Hər şeyi viran eləyiblər. Görürsüz. Hamısı erməni vəhşiliklərindən qurban olub. Bax, gördüyünüz bu yer ermənilərin gizlənmə yeri olub. Görürsüz, necə yol eləyiblər. Bax, buralar, burada gizlənilmişlər onlar. Hamısı, görürsüz bizim torpaqlarımızda necə vəhşiliklər eləyiblər, necə xəyanət eləyiblər bizim torpaqlarımıza. Görürsüz. Hə? Onların hamısı bundandır. Bax, səngər. Oralarda görürsüz, səngər eləyiblər hamısını gizlənmək üçün. İndi mən orada yaxınlaşacağam. Yəni bu vəhşiliyi heç bir vaxt bağışlamaq olmaz. Heç bir vaxt bağışlamaq olmaz. Onlar bu vəhşilik üçün cavab verməlidirlər.